Hoş gördük dostlar. Bugün ben size ITGH'da yarattığım Larasanctum API Auth Template bunun quraşdırılma qaydasını göstermek istedim. Ümumiyyətlə, gəlin elə dərhal daxil olaq bizim GitHub repositoriyaya ITGH'da Larasanctum API Auth Template'ə. İlk öncə ümumiyyətlə başlamamışdan qabaq deyim ki, məndə artıq sanctum-laravel.local domeni hazırdır. Eyni qaydada onun üçün Homestead-də Sanctum Laravel və Lara Sanctum API Auth Template quraşdırılıb, yəni ayarlanıb və Sanctum Laravel verilənlər bazası da quraşdırılıb. Keçə bilərik paketimizə. Buna keçdikdən sonra bizdə readme faylında install etmə qaydası yazılıb. Yazılıb ki, git clone vasitəsilə bunu clone edirik. Gəlin yoxlayaq. Yəni, git clone kodu buradan da götürə bilərik. SSH və ya GitHub CLI-dan da istifadə edə bilərsiniz. Mən HTTPS-dən istifadə edirəm və ilk öncə nə etməliyəm? Gəlin, belə deyək. Keçirəm site qovluğuna. Və burada bunu git baş yer edirəm. Burada mən past edim. Həmin o kod burada yerləşdirilir. Git clone HTTPS və enter basdıqdan sonra artıq bu bizdə clone olunur. Nəzərinizə çatdırım ki, sonra gəlin baxaq ki, nə yazılıb. Praktik keçirsiz CD Larasanctum API Auth Template edirik. Gəlin eləyək. CD Larasanctum API Auth Template. Keçdik. Artıq bu bizdə master git repositoriyadır. İstəsəz siz özünüz üçün rm-rf git edə bilərsiniz və buradan özünüz üçün davam edə bilərsiniz. Və ya digər versiyanı istifadə etmək üçün git checkout-dan istifadə edə bilərik. Mən misal üçün orada tag qoymuşum. Git checkout və 1.0. Belə eləsək, bizdə keçəcək artıq avtomatik birinci versiyaya. Bu versiyada bizdə role-based heç nə quraşdırılmayıb, yalnız API Auth Template-dir. Amma son versiyada bizdə hal-hazırda role-based quraşdırılıb. Neyse, gəlin qayıdaq təzədən git checkout vasitəsilə master-a. Qayıtdıq öz son versiyamıza. Görək sonra nə deyir bizə. Composer-li install edin. Məndə timeout olur deyə, yəni sadəcə Composer istifadə edəndə timeout olur deyə mən daxil oluram Homestead-in öz terminalına. Onun üçün git baş yer edirəm və yazıram vagrant ssh. Bunu yazdıqda məndə qoşulacaq indi hal-hazırda bizim virtual maşının terminalına, yəni elə bilin ki serverə qoşulmuşuq. Burada bizdə kod direktoriyası var. Həmin kod direktoriyasında bizim proyekt var. Larasanctum API Auth Template. Ona keçid etdikdən sonra biz rahat Composer install yaza bilərik. Bizdə də elə readme faylında həmin variantı təqdim edir ki, Composer install yazın. Enter basdıqdan sonra bizdə installasiya gedir. Müəyyən bir vaxt alacaq bu bizdən əlbəttə ki. Burada fikir verə bilərsiniz ki, Spatial Laravel Permission. Spatial üzərində role-based authentication yaranır burada. Burada biraz gözləməliyik. Və budur bizim artıq proyektimiz quraşdırıldı, yəni avtomatik installasiya getdi Composer vasitəsilə. Görək sonra bizə nə deyir. Bizə deyir env fayl yaradın, yəni env faylın example faylına əsasən cp edin. Biz də bunu buradan copy edirik. Copy env example. Bura past edirik. Copy env example to env. Bizdə artıq env yarandı. Cat
nano emrinden istifade ederek env file'ına değişiklik edebiliriz. Ancak burada da env file'ını ayarlayan verilenler bazası. Gelin ayarlayalım. Biz burada 127.0.1 değişmeli. Çünkü biz home state istifade edirik. Biz buna 192.168.10.10 edirik. Database bizdə yadınızdadırsa mən artıq quraşdırmışdım. Sanctum Laravel və home state-də standart olaraq home state username password database password ki secret yazırıq. Başqa düşünürəm heç nəyi bizdə ayarlamaq lazım deyil burada. Bizdə əlavə olub admin first password password. Deməli biz Ctrl X basıb Yes seçib, Enter basıb məlumatı yeni bir faylında saxladıq. Sonra görək nə deyir. Burada bir verilənlər bazısını ayarladıq. Sonra deyir PHP artisan key generate əmrindən istifadə edin. Yəni biz bunu eləməliyik ki açar generasiya olunsun. Ctrl-C edirəm. Burada paste edirəm. Və Enter basıram. PHP artisan key generate-dən də istifadə etdim. PHP artisan serve edin və ya homestead ilə ayrılasınız daha yaxşı. Mən homestead ilə ayrılamışam, ona görə mən PHP artisan serve etmirəm. Yəqin ki, sizdə homesteadin daxilindən olmuyoruz. Deyəm, PHP artisan serve etsəz, heç bir problem olmalı deyil. Sonra verilənlər bazısına miqrasiya edin. PHP artisan migrate fresh seed etmək lazımdır. Mən də bunu edirəm. PHP artisan migrate fresh seed. Bu bizdə lazımı cədvallar yaradacaq və seederləri işə salacaq. Bizdə user seed və role and permission seed yaranır. Nəysə, əslində biz indi bunu Postman'la yoxlaya bilərik. Mən sadəcə bunu yoxlamaq istəmirəm. Yəni problem deyil əslində. Prosta sadəcə mən artıq bunları yoxlamışdım bundan əvvəlki variantda. İndi isə sadəcə spatiya quraşdırılıb, ona görə heç bir problem olmalı deyil. Yenə də istəyirsiniz açıq yoxlayaq, yəni bu o qədər də vaxt aparmalı deyil. Bizdə burada artıq hazır var. Gəlin login-dən istifadə edək. Aus login, itqaqaş. Səhv etmirəmsə bizdə user itqaqaş.com idi. Bunun üçün daxil olaq indicə quraşdırdığımızlara Sanctum API ausu. Open folder as PHP Storm Project edək. Mən dərhal vendor-ı exclude edirəm ki indeksasiya getməsin. Sonra daxil olaraq bizim database-ə seeds user seeder admin first password bizdə passworddur. Bəli, itqaqaş.com-dur. Bunu kopya edeyim buradan və burada gmail yox, itqaqaş qoyam və password. Düşünürəm bu kifayətdir. Send edək görək nə cavab alırıq. Buyurun, biz artıq yəni token əldə etdi, həmin bu tokendən istifadə edib mi əmrindən də yararlana bilərik. Mən burada tokeni dəyişkən kimi qeyd eləmişəm. Bizdə artıqsa burada dəyişkənlər olmalıdır. Və burada variables yazılıb. Mən bunu indi dəyişirəm və bunu dəyişirəm. Bunları dəyişdikdən sonra Ctrl S-i basıram ki bu save olunsun. Ondan sonra mi keçib, yəni burada avtomatik artıq mən qoyduğum token istifadə olunacaq. Burada sadəcə send edirəm və görəm ki məlumatlar əldə edildi. Düşünürəm bu qədər. Diqqətin üçün təşəkkür edirəm. Beləliklə siz rahatçılıqla Sanctum API-yi quraşdırırsınız. Daxilində Spatia Permissions Roles var.
Özünüzə maraqlı olsa ətraflı daxil olub baxa bilərsiniz nə var nə yox burada və öz tələblərinizə uyğun proyekti davam etdirə bilərsiniz. Yəni burdan başlayıb davam etdirə bilərsiniz. Diqqətiniz üçün sağ olun.